Salam. Bayrama necə hazırlaşırsınız və istədiyiniz hər şeyi ala bilirsinizmi? Bəli, hər şeyi ala bilirik. Sağ olsun prezidentimiz vaxtı vaxtında bizim pensiyaları verdi. Bəli, niyə almırıq ki? Şükür Allah. Yaxşıdır vəziyyət. Hər şeydəki qiymətdə belə də indi aşağı da olur, yuxarı da olur. Belə münasib qiymətlər olur, şükür Allaha. Hal-hazırda istədiyimiz hər şeyi almaq olmaz, mümkündür. Qiymətlər baha olduğuna görə aldığımız məcavid onu ödəmir. Onun üçün də lazımı qədər olmasa da orta baha bilirik. 300 manat maaşımızdır. Çatırmı? Yox, çatmır. İndiki şəraitlə əmələ gəlmir də, mümkündür. Hələ gündən günə də qiymətlər qalxır. Onun üçün də yaşamaq olurdu, orta baha yaşamaq olar. O cür nə yox, elə belə də sürümlə kimi. Hər yerdə qiymət od tutub yanır. Cənab prezidentimiz də anladılar ki, süni qiymət artımı yoxdur. Hər yerdə süni qiymət artımı başalıb gedir. Ancaq cəmaatın vəziyyəti güzəranı çox çətindir. Getdikcə də çətinləşir. Yaşayış şəraiti ağırlaşır. Özüm Qarabağ qazisiyəm. Bu günləri Şirvan şəhərində vəziyyət çox çətin vəziyyətdədir. Yəni təkcə Şirvan şəhərindədir, yoxsa respublika üzrə? Elə respublika. Mənim iş yerimi də əlimdən aldılar. Günləri qalmışam işsiz. Ona görə də sağ olsun cənab prezidentin verdiyi təqaüdlə, pensiya ilə mən ancaq ailə saxlayıram. Ailəm 5 və ailə 5 nəfərdən ibarətdir. Ancaq gücünə ilə qarnımızı otarırıq. Doğrudan elə bugünkü gündə elə Noruz bayramının ab havasıdır. Çox yaxşı hazırlaşmışıq xalqımız. Elə bəlkə də oradan keçəndə görürdünüz də hamı maşallah sumka-sumka dolu meyvə, lazımı ərzaq alıb aparır. Deməli, pulla alır da, bu hava almır ki. Elə bu özü göstərir ki, xalqın dolanışığı yaxşıdır. Ərzaq da ki, Allaha şükür, sənə qədər var. Ondan sonra dövlətimiz sağ olsun, pensiyanı da vaxtında verdi, cəmatına maaşını verir. Dolanırıq da, şükür Allaha. Bayram indiki vaxtda çox çətindir. Bayram abavası yoxdur. Yəni, tam hazır dövür bayrama. İndi ailə büdcəsi var ki, ailə büdcəsi deyilən bir şey yoxdur. Ümumiyyətlə, büdcə yoxdur. Nə bayram, hansı bayramın söhbəti edə bilər? Aylıq, ayda aldığımız aylıq əmək haqqı bizə cəmi 10 gün çatır. Yerdə qalanı nətər bayram eləyə bilərsən? Valla, bayram, hərəldə bayram məhvalışındayıq. Bayram məhvalışındayıq, ancaq hər şey biz deyəndə evdə mən artıq nətər deyim, yaşlı adamım da, uşaqlar eləyir, nə eləyirlərsə. Çətinliklər də var, amma hər halda dünya miqyasında məsələ yanaşanda çətinlik yoxdur. Sağ ol. İstədiyiniz hər şeyi ala bilirsiniz mi? Pul tapsıq alacaq. Pensiyalarımız kəsilmişdi, sizə məlumat vermişdim, bilirdim, çəkilmişdim. Pensiyamın 9 ayını vermirlər. Ona görə də mən bayrama nə alacam ki? Bazarda qiymət nə yaxşı demək olar, nə pis demək olar. Hərə bir cürə qiymətə satır. Kim necə istəyir, elə də satır. Mən şəkər dərmanım yoxdur. Bu şəkər dərmanı bizə verməyiblər. Cimin pulu ilə Allah. Mən necə dolana bilərəm ki? İkinci qrup əlil, xərçən xəstəsi, şəkər xəstəsi. Şəkərim də 500. Hər şey bağlıdır. Ona görə. Çıxır hərəmizə 10 manat ver, elə görə, elə bayram. 19 adı günümdə etkiləm yoxdur. Adı gün keçirdim. Bazarda qiymətlər çox baxadır. Qoz alma olmur, fındıq alma olmur. Yalan olar. Yalan olar. Çünki çox bahalıqdır. Hər bir şey bahalıqdır. Bir gün yatırsan, səhər durursan bahalıqdır. Alır söz yox. Amma istədiyimiz yox. İstədiyimiz yox. Hər şey bahadır. Təqaüdçüsünüz? Bəli. Çatır mı təqaüdünüz? Xeyr. Təqaüdə 10 gün, 12 gün qalmış pulu qurtarır. Mətər bahadır. Həddin artı bahadır.